Sentyabrda şəhidlərimiz olanda depressiyaya düşdüm. Özümə gələ bilmirdim. Qərara gəldim ki, bir il efrə çıxmayacağam. Bu sözləri axşam azı açıqlamasında əməkdar artist Gülbahar Şükürlü deyib. Qarmon ifaçısı bir il efrə çıxmayacağını söyləyib. Utanıram efrə çıxmağa. Mahnı oxuyanlar fərqlidir. Qarmonda isə ancaq şən mahnı ifa edirsən. Tanıdıqlarımdan dünyasını dəyişənlər oldu. Bir neçə ailə dağıldı. Bütün hamısı mənə təsir etdi. Əhvalım yoxdur. İndi də soyuqlamaşaq müalicə alıram. Verlişlərdən sən gedirlər çağı olar. Gəlmədiyimi deyəndə isə təəccüblənirlər. Qeyd edək ki, şükürlünün başında onkoloji şiş aşkarlanmışdı. İfacı bir neçə dəfə əməliyyat olunub.